Ciao, ciao. Bella. ...2019-2020 mövsümü Azərbaycan Premier Ligasının koronavirus səbəbiylə başlatması ilə Neftçinin qabağında yeni mövsüm üçün hələ 5 ay var idi. Bu Neftçinin 2 aylıq məşqçisi Füzuli Məmmədovda böyük şans idi. Çünki o, bu zamanda komanda üzvləri ilə yaxından tanış ola bilər və heç vaxt hiss etmədiyi böyük məsuliyyətə uyğunlaşa bilərdi. Flagman bu zaman ərəfəsində Braziliyalı Talisson'u, Yusuf Lavalı və Sabir Bugrini transfer edəcəkdi. Komandanın qarşısında artıq çox böyük vəzifə var idi. Flagman statusunu yenidən bərpa etmək. Beş ay göz qorxumunda keçmişdi. Artık bu ligada hamının yeni həyəcan axtardığı vaxtda yeni də 8 komanda ilə püşkət ulaşdı. Azərbaycan Premier Ligasının yeni mövsümü başlanacaq. Bu ilin də üstündən xətt çəkək demişdi çox adam. Amma nə biləcəkdilər ki, qabaqda nələr olacaq. Və həmin gün gəlib çatdı. 21.08.2020 tarixində Ağqaralar çempionatın ən zəifi Səbailə qarşı elə də yaxşı oynamadan güclə gücə qələbə qazanacaqdı. Həmin oyundan bir həftə sonra Azərbaycan klublarının azərkeşlərinin ən çox sevdiyi Avrokuboklarda növbəti oyuna çıxan Neftçi adamı yatızdıran oyunu ilə Makedoniya təmsilcisi Şükürbini 2-1 məğlub edəcəkdi. Premier Liganın ikinci turunda Neftçi Sumqayıtdan zəif oynayaraq onlara 2-0 düzür, Füzuli Məmmədov oyundan sonra heç bir problem olmadığını qeyd edilir. Və Avrokuboklarda yeni oyun günü gəlib çatmışdı. Avrokuboklarda rəqibimiz Türklərin Qalatasaray klubu olmuşdu. Baksel Arenada Neftçi bir iki şansından yararlana bilmədi. Əvəzində uşaq səhvləri edib Qalatasaray məğlub oldu. Avrokuboklarda mübarizəni dayandıran kollektivin qarşısında tək görev qalmışdı. Son görev və tək görev. Bu görev isə çempionluq idi. Gedirik sentyabrın 20-sinə. Qeyd edək ki, həmin vaxt tərəfəsində Qarabağ Moldeyə penaltilər seriyasında məğlub olaraq psixoloji cəhətdən sınmışdı. Psixoloji cəhətdən sınmış Ağdam təmsilcisi ilə round 1-ə çıxacaqdı Flagman. Rəqibini zəif vaxtında tutan Neftçi rəqibinə yazdığı gəlmədi və onu 2 qolla yerə sərdi. Round 1-də qələbə Flagmanda idi. Round 1-dən sonra Neftçi bir qədər arxanlaşdı və Qarabağla ikinci duelə qədər oynadığı Qəbələ, Zirə, Sabah, Keşlə, Sumqayıt maçlarında cəmi 3 top vura bildi. Bu heç hər oyunda bir qol eləmir. Rəqiblərinin də ondan zəif olması ilə Flagman həmin 5 oyunda 8 xal çıxarda bildi. Hamının tədirgin olduğu vaxtda artıq round 2 gəlib çatmışdı və bu dəfə psixoloji zəif Neftçi idi. Sanki fanatlar bu maça qədər komanda daxilində kimisə mövqeyini tərk etməsini istəmirdilər. Çünki elə fikirləşirdilər ki, nə qədər pis nəticələr olursa olsun, bu komanda Qarabağı ilk dövrədə məğlub edib və yenə də edə bilər.
Amma bəlkə də əvvəldən istifa tələb olunsaydı, belə nəticə olmazdı. Neftçi tarixində qara ləkə kimi düşən bu maçda Qarabağ 6 qolla ilk raundun intiqamını acalır və çempionluq yarışında yenidən əsas favorit olur. Bakının ən köhnə təmsilçisinin azarkeşləri isə oyundan sonra sosial şəbəkələrdə haray salır, istifa tələb edirdilər. Faciədən 3 gün sonra Füzuli Məmmədovlu yollara ayrılır, onun yerinə isə bir ilə yaxın işsiz olan Samir Abbasov gələcəkdi. Samir Abbasovun gəlişindən sonra komanda 6 görüşdən sonra ilk dəfə birdən çox gol vuraraq Qəbələdə eyni adlı komandanı 4 bir mağlub etmişdi. Rəşad Sadıqovun çalışdırdığı çətin zirə oyununda bir xal qoparda bilən Ağqarlar Sabah və Nefsi ilə oyunlardan da 6 xal çıxardaraq ikinci dövrəni Qarabağın bir xal önündə lider tamamlayır, həm də 6-0-ın yaralarını yavaş-yavaş sağaldırdı. Qış fasiləsinin bitməsi ilə ilk sınaq Səbaili idi. Axırıncı qolunu Qəbələ ilə görüşdə vuran Sabir Bugrin dubl edərək Neftçiyə 3-1-lik qələbə qazandırır. Gələn tur rəqib Qarabağ olacaqdı və artıq köhlən atlar əlavə bir oyununu da qələbə ilə bitirib lider olmuşdular. 13 fevralda oynanılan raund üstə Neftçi nəyin bahasına olur olsun meydana qələbəyə çıxmışdı. Əsas hədəf 6-0-ın intiqamını almaq idi. Futbolçular əsl döyüşdü kimi döyüşdülər. Qırmızı aldılar, gol vurdular. Qırmızı aldılar, yenə gol vurdular. Yenə qırmızı aldılar, amma oyun artıq bitmişdi. Samir Abbasovun döyüşçüləri bu maçda 2-1 qələbə qazanaraq yenidən lider olmuşdular. Qarabağı məğlub edəndən sonra Neftçi Qəbələni uzatmada məğlub edib, ardından Neftçini kubokda məğlub edən Zirəyə yenə uduzacaqdı. Və bəlkə də çempionluğun itirilməsi qorxusu ilə Samir Abbasov oyundan sonraki mətbuat konferansında çox əsəbləşmişdi. Konsentrasiya birinci dəqiqədən axırıncı dəqiqəyə kimi olmalıdır. Həddindən artıq əsəbiyam. 2-3 oyunçu var və üzülürəm açıqa, üzülürəm. Biz oyundan danışmaq, yəni biz üçün biz bilirik çətin rəqibdir. Bu oyundan sonraki 3 görüşdə də Neftçi rəqiblərinin gözünün yaşına baxmadı və 9 gol vurub 9 xalı evə apardı. Neftçi çətin rəqib olan Sumqayıtı 2-0 uzanda bəlkə də bir çox fanat hər şeyin bitdiyini və Qarabağın yenidən çempion olacağını düşünmüşdü. Çünki həmin turda Qarabağ HSC ilə liderliyə yüksələcək Qurban Qurbanov çempionatın səviyyəsindən şikayət edəcəkdi. Hər kəs artıq hər şeyin bitdiyini düşünəndə 23-cü turda eyni ssenari əksinə oldu. Neftçi darmadağın etdi, Qarabağ xal itirdi. Amma 24-cü turda sıra Neftçidə idi. Ssenari yenidən təkrarlanacaqdı. Onlar 8 nəfərli sabahla 2-2 ssenari edərkən Qarabağ Qəbələni 5 qolla yola saldı. Oyundan sonra Samir Abbasov bir qollarını verməyən hakimə sərt sözlər deyəcəkdi və bunun nəticəsində 2 oyunluq cəza alacaqdı. Bu azmış kimi fanatlar da öz iradlarını, öz arzularını sosial şəbəkələrdən etiraz məktubu olaraq Neftçiyə yollayırdılar. Sanki hər şey bitmiş və Qarabağ yenidən çempion olmuşdu. Çempionatın sonundakı 4 tura Qarabağ Neftçinin 4 xal önündə gedirdi. Hər iki komandanın psixologiyası xarab idi. Çünki Qarabağ kubokda Sumqayıtla tək qapı oynasa da penallarda məğlub olmuşdu. Neftçidə isə Samir Abbasov cəzalanmışdı. Qarabağ Sumqayıtla oyunun təsiri altında Zirə ilə hiss edərkən Neftçi Samir Abbasovsuz keşləni 3-0 uddu. Sonrakı kürtdurda da maksimum xal yığan komandalar sonuncu tura burun-buruna girdilər. Psixologiyası xarab Neftçi maksimum xal yığarkən Qurban Qurbanovun komandası bu turlarda 2 xal itirəcəkdi. Əsl kinolardakı kimi, hər şey son raunda qalmışdı. Qarabağ bəlkə də ikinci raunddakı 6-0-lıq üstünlüyü saxlaya bilməmişdi, amma hələ də rəqibindən bir xal öndə idi. Neftçi isə ancaq intiqam almağa çıxmışdı. Çox vuruşdular. 89-cu dəqiqəyə Qarabağ çempion girdi, amma həmin an üzünə gələn son yumruğu bloklaya bilmədi və yerə sərildi. Neftçinin yeni transferi, indiyənə qədər heç nələ yadda qalmamış Ahmet Abbasov
vurdu o yumruğu. Mondros zərbə meydançasında. Mondros bir toxunuşla qaytarıb topu Romboz. Ahmed Ahmedov. İntiqam alınmışdı və həmin gün inanan qazanmışdı. Sona qədər inananlar.